Tovuzda dəm qazından zəhərlənmə hadisəsi baş verib. Hadisə eyni gündə rayonun 2 kəndində, Bayramlı və aşağı mülkülü kəndlərində qeydə alınıb. 1976-cı il təvəllüdlü Bayramlı kənd sakini İsmailova Yeganə Tofiq qızı və 85-ci il təvəllüdlü aşağı mülkülü kənd sakini Kamilova Vüsalə Xəyyam qızı yaşadığı evlərin hamam otağında dəm qazından zəhərlənib. Zəhərlənən qadınlar dərhal xəstəxanaya yerləşdirilib, onların vəziyyətinin kafi olduğu bildirilir. Hər iki faktla bağlı araşdırma aparılır.